Həsən kişini xatırladınız yəqin. Dünənləri biz onu axtardıq. Ayın 17-sində 7-ci mikrorayonda nəvəsinin yanından çıxan, yoxa çıxan belə deyək, 85 yaşlı Həsən kişi. Günlərdə axtarılıb, demə, sən demə, 21 martda xəstəxanaya yerləşdirilən Həsən kişinin ailəsinin bundan xəbəri olmayıb. Gəlin gəlmişdi öz qaynatasını axtarmaq üçün. Sonradan qızlar da gəldi studiyaya. Yəqin ikili ekranlarda rejissor verir o görüntüləri. Görürsünüz. Yəni Zülfiyə xanımın bir sözünə görə bacılar studiyaya gəldi. Biz atamızı axtarırıq dedilər. Necə axtarıblar bilmirəm, amma bildiyim odur ki, əziz tamaşaçılar, 17 martda itkin düşən Həsən kişi 21 martda tapılır, xəstəxanaya yerləşdirilir və əslində qızlarının da hər kəsin də adı deyilir, amma ailəyə xəbər verilmir. Demə elə Həsən kişi 21 martda o xəstəxanadaca ölüb. İbrahimov Həsən Əhmədoğlu. Anlamıram. Xəstəxanaya yerləşdirilib. Ailənin niyə xəbərə olunur? Ailə günlərlə gözləyib ki, səni axtarıram başlasın. Ailə üzvlərindən kimisə bağlayın efirə. Və 21 martda normal şəkildə xəstəxanaya, ümumiyyətlə, niyə xəstəxanaya yerləşdirilib, o da mənim üçün müəmmadır. Çox istəyərdim ki, ailəsi, çox istəyərdim ki, elə oradan... Yəni, bu adam ümumiyyətlə normal vəziyyətdə olub da xəstəxanaya niyə yerləşdirilib? Niyə orada ölüb, necə ölüb, hansı vəziyyət? Mən istəyirəm, həkimi bağlayın, Şahin. Mən həkimlə danışım, ona qədər... Bəli, bəli. 17 martda 7-ci mikrorayonda nəvəsinin yanından yoxa çıxan Həsən kişini günlər sonra sən axtardan tapdı. Məlum olur ki, dəhşət. Dünən mən elə bildim ki, o qızlara... Sevda xanım. Bəli, bəli, salam. Xoş gördük sizə. Xoş gördük. Mən sizə təşəkkür edirəm. Dünən siz ən doğru məlumatları verdiniz bizə. Sevda xanım, ayın 17-sində zəng sizə necə gəlmişdi? 21-i daha doğrusu. Bəli, bəli, ayın 21-i bizə gəlib naməlum yıxılmış kişi küçədə. Bizdə elə... Naməlum kimi də onu yerləşdirmişdik. Hansı ərazidə? Deməli, Binəqədi rayonu, Biləcəri qəsəbəsi, Biləcəri dairəsi, restoranının qarşısında.
Getdiniz ora, hansı vəziyyətdə idi Həsən kişi? Getdik, yanında 3 dənə cavan oğlan var idi, hansı ki ona aşkar edib çağırmışdılar, çağırışı vermişdilər. Özü də uzanmış vəziyyətdə idi, amma ayıq idi, huşu başı, yəni danışırdı, eləyirdi. Uzanmış vəziyyətdə idi, sadəcə şalvarını yarıdan aşağını soyundurmuşdular. Allah Allah. Bəli, bəli, paltarların yanında idi, ayaqqabısınacan, corabınacan, soyundurulmuş vəziyyətdə, burası oğlanlar üstünə ötmüşdülər ki, abur həyatın xatirinə, böyle cavan uşaqlar. Yəni, onu kim soyundura bilərdi? Özümüz... Onu bax, biz də, yəni o özü də dərk eləmirdi ki, soyunmuş vəziyyətdədir. Bir dənə deyirdi, ayaqlarım ağrıyır, o da da donmuşdu da, soyuq idi. Aha, aha, yəni kim bunu soyundurub, kim bunu bu vəziyyətə salıb? Onu hatırlamırdı. Bir dənə dediyi ad soyadını dedi. Necə var adını, atasının adını dedi. Təvəllüdünü soruşduq, dedi 37-ci ildən. Mən də dedim, ay dayı, sənə ancaq 65 yaş vermək olar. Bizi ağlatma. Dedi, ay qızım, 37-ci ildənəm, Toğuzdan gəlmişəm. Bakıda qızım da var, 3 qızım var, belə dedi. Yoxsa neçə oğlum var? Hətta dedi, qızımın biri həkimdir. Dedim, ay dayı, birinin telefonunu ver, adını de, ünvanını, bax, onda uza heç nə demirdi. Onları xatırlamırdı. Bir dənə özü haqqında bu məlumatı verdi. Yəni, özü haqqında əslində doğulduğu iri də deyib, adı da deyib, dədəsinin adını, soyadını deyib, hansı rayondan gəldiyini də deyib. Və siz bunu bu şəkildə apardınız xəstəxanaya. Niyə xəstəxanaya? Çünki elə xəstələri, küçədə olan xəstələri biz aparırıq, müayənə edirik. O naməlum olduğuna görə biz onu götürdük. Axı, naməlum deyildi artıq. Adı, soyadı, dədəsinin adı, doğulduğu il. Yox, Xoşqədəm xanım, üstündə sənəd yoxdur. Ona görə biz onu təsdiqləyə bilmirik. Nəyisə, apardınız xəstəxanaya? Bəli, apardıq xəstəxanaya, yəni onun cərrahi xəstə, travması, sınırı olub-olmamağını yoxlamaq üçün. Aha, var idi. Biz onu, bəli, yox, apardıq, toksikologiya inkar olundu, yəni ki, içkili deyil, narkotik qəbul eləməyib. Rentgenə salındı, bədəndə sınığı, çıxığı, belə bir şey aşkarlanmadı, yazdılar ki, praktik sağlamdı. Ondan sonra bomj kimi də, yəni naməlum kimsəsiz adam kimi... Mən ilk dəfə də eşidirəm ki, bomjları, səfil həyatı yaşayanları xəstəxanaya yerləşdirirlər. Bu ilk hadisədir mənim üçün. Yox, yox, biz həmişə belə eləyirik. Yəni, operativə məlumat veririk, operativ yer verib, biz onları aparıb yerləşdiririk. Orada da bir 10 gün müddətində saxlayırlar, müayənə olunur, xəstəliyi varsa müalicə olunur. Yəni, Sevda xanım, belə deyək də, adam sapsağlam, heç bir xəstəliyi falan çıxmadı. Sadəcə məlum oldu ki, bu bir səfildir, sizin təbirinizcə desək, bomuş kimi siz onu qoydunuz xəstəxanada, düzdür? Bəli, bəli, 7 sayılı Birləşmiş Şəhər Xəstəxanasına yerləşdirdik. Yerləşdirdiniz, adam sapsağlam, hər şeydə normal. Bəli. Ayın 21-i saat neçədə? Saat 10-11 radələri, belə. İndi sizə bir məlumat verim də, bu Həsən kişiyəli o xəstəxanada ölübdür. Bilirəm, mənə dünən dedilər, çox belə pərişan oldum, amma səbəb nə? Səbəb nə? Mən də sizə onu deyirəm. Səbəb nə? Nə vaxt keçinib, Xoşqədəm xanım? İndi ailəsini... Ya, mən Sevda xanım. Aycan. Ay, sizə qurban olum, sizə çox təşəkkür edirəm. Sizlərin sayəsində biz nələrə... Mən sizə təşəkkür edirəm, valla. Allahın və təbii ki, sizlərə minnətdaram, sizlərin sayəsində. Amma hər sualı da məndən soruşursunuz. Bu yetim Xoşqədəm, həkimdir Xoşqədəm. Nə bilim, nə, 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 nə. Bə mən yetim. Allah uzaq ailəsini atam, anama Allah ömür versin. Mən haradan bilim xəstəliyi nədir? İroniyadan, əsəbdən görürəm, əziz tamaşaçılar. Adam sapsağlam gedib bu xəstəxanaya. İndi qızından soruşacam. Görün, bəlkə ürəyi tutubdur. Bilmirəm də. Ona görə Sevda xanım, bilmirəm, amma verilişə baxın. İndi bu dəqiqə açıqlayacaqlar ki, nədən olubdur. Baxın verilişə. Sizə təşəkkür edirəm.